Ərəb dili həvəskarları bugünkü gündən inşallah yeni ərəb dilinin demək praktiki dərslərini, testlər üzrə çalışma və tapşırıqların həlli üzrə inşallah dərslərə başlayacağıq. İndi başlayaq tədribat, yəni bu demək ki, misallardır bu, dərslərdir. Birinci gəlir. Qayyinil ismə vəl fi'lə vəl hərfə fi kəliməti təliyyəti. Demək, aşağıda verilmiş nümunədə ismi, feili və ədatı təyin edin. Burada misal verilir. Məsələn, misal, səkətə feildir, kitabun isimdir, fi isə nədir? Hərfdir, yəni ədatdır. Ümumiyyətlə, ərəb dilində nitq hissələri 3 qrupa bölünür. Ya feildir, ya isimdir, ya da ədatdır, yəni hərfdir. İndi inşallah keçək növbəti səhifəyə. Və başlayaq birinci suala cavab verməyə. Görək şahid nədir, hansı nitq hissəsinə aiddir? Şahidun bu isimdir. Çünki ismin sonunda tənvin olur, un olur və artikeldə götürür və un da olur. Demək, beləliklə şahidunun bir nitq hissəsi kimi nədir? İsimdir. Alimun, alim, bilənə deyirlər. Bu isimdir, çünki sonunda nitq hissəsinin sonunda nə var? Tənvin vardır. İlə ədatdır. Ya bildirir. Buna deyirlər, ön qoşma deyirlər. Şəribə, bu nədir? Feildir. Çünki feillərdə birinci və üçüncü kök hərflər birinci və fəthə ilə qutarır. Demək, biz bunun vasitəsilə bilirik ki, bu feildir. Nəzara feildir. Mənsurun isimdir, çünki sonunda tənvin var. Min ədatdır, yəni bu ön qoşmadır, damdəndi deməkdir. Mənası səlimə feildir. Mənası salamat qalmaqdır. İkinci tapşırıq. Qayyin fil cümləti təliyyətil ismə vəl fi'lə vəl hərfə kəmə fil misali. Demək, misallarda olduğu kimi, yəni nümunələrə baxaraq, ismi, feili və ədatı neyinin təyin edin. İndi baxaq. Burada nümunə verilir. Əl-misal. Dərəsə Əhmədu fil cəmiəti. Burada isim, Əhməd və cəmiə, yəni Əhməd cəmiətinin universitet deməkdir. İsimdir. Əl-fi'lu, dərəsə. Burada dərəsə feildir. Və fi isə burada nədir? Ön qoşmada qrupuna aiddir. Nümunəyə baxdıqdan sonra indi keçək tapşırıqlara. Əkələ Huseynun minət təğami. Əkələ burada feil olacaq. Hardan bildik? Çünki dediyimiz kimi feillərin birinci və üçüncü demək kök samitləri fəthəli olur. İkinci kök samiti dəyişə bilər, amma birinci və üçüncü kök samitləri həmişə fəthə ilə qutarır. Demək, əkələ feildir. Huseynun nitq hissəsinin sonunda demək tənvin damma var. Demək, biz bilirik ki, bu nədir? İsimdir, xüsusi isimdir. Minət təğami. Bu min ön qoşmadır, ədat qrupuna aiddir. Təğami isə təam, bu da nədir? İsimdir. Əl artiklı, burada təam sözü əl artiklı qəbul etmişdir. İkinci, şəribə xalidunil asirə fil məsai. Şəribə içmək deməkdir. Xalidun, xalid, əl-asirə şirə, axşam. Demək, xalid axşam nədir? Şirəni içdi. Şəribə feildir, xalidun isimdir. Əl-asirə, bu da isimdir. Fil məsai, fi ön qoşma, yəni bu ədat qrupuna aiddir. Məsai, bu da isimdir. Cələsəl ustazu aləl kursiyyi. Cələsə oturmaq, əl-ustazu professor aləl kursiyyi kürsünün üstünə əyləşdi.
Cələsə feildir. El-ustazu isimdir. Ale ədatdır. Yəni bu ədatdır. El-kursiyi isə nədir? İsimdir. Xaracəl validu minəl mənzili. Xaraca feildir. El-validu demək ata demək isimdir. Minəl mənzili mənzildən çıxdı. Min burada ədat qrupuna aiddir. El-mənzili isə nədir? İsimdir. Vada'at tabibul qaləmə alə taviləti. Demək, təbib həkim qələmi stolun üzərinə qoydu. Vada'a feildir. Ət-tabibu isimdir. Əl-qaləmə isimdir. Alə demək, ədatdır. Ərəb dilində buna hərf deyirlər. Ət-taviləti isimdir. Çünki əl artikli burada nədir? Götürüb. Və isimlərin sonunda haradakı gördünüz ki, əgər isim təmərbutə varsa, bilin ki, bu ismə aiddir. Təmərbutədən isimləri tanımaq olur. Altıncı. Nəzəral mühəndisu ilə sura. Demək, mühəndis şəkilə neynədir? Baxdı. Şəkilə baxdı. Burada nəzara feildir. El-mühəndisu isimdir. El artikli götürüb. İlə ön qoşmadır. Ədat qrupuna aiddir. Suratu gördüyünüz kimi burada təmərbutə var. Bu biləcəyik ki, bu nədir? İsimdir. Hadara Muhammedun və Həsənun. Məhəmməd Həsən gəldi. Hadara burada feil. Muhammedun isim. Və Həsənun da və burada ədatdır, bağlayıcıdır. Ədat. Həsənun isə nədir? İsimdir. Dəxələd-daruğurfətəl culusi. Qonaq demək zala daxil oldu. Dəxalə burada feildir. Əd-dayfu isimdir.Ğurfətəl culusi buradağurfətə də isimdir. Culusi də isimdir. Üçüncü tapşırıq. Gayyin fîmə yəlil ismə vəl fi'lə vəl hərfə. Demək, aşağıda verilmiş demək, bu nümunədə ismi, feili və ədatı təyin edin. Bismillahirrahmanirrahim. Burada Quran ayəsi verilir. Xatəməllahu alə qulubihim və alə səmi'ihim. Bəqərə surəsi 7-ci ayə. Xatəmə feildir. Allahu isimdir. Alə ədatdır. Qulubihimdə qulubi bir də himdən ibarətdir. Hər ikisi isimdir. Sonra və bağlayıcıdır. Ədat qrupuna aiddir. Alə ədat qrupuna aiddir. Səmi'ihim. Səmi'ihimdə də səmi'i və himdən ibarətdir. Buna pitkən əvəzi deyirlər. Hər ikisi də isim qrupuna aiddir. Qalən nəbiyyü sallallahu aleyhi və səlləm kullu məğrufin sadaqatun. Hər bir xeyr iş nədir? Sədəqədir. Qalə fiildir. Ən-nəbiyyü isimdir. Sallallahu sallə feildir. Allahu isimdir. Aleyhi bu aleyhi alə ön qoşması və demək hidən ibarət. Alə ədat qrupuna aiddir. Hi isə isim qrupuna aiddir. Və bağlayıcı səlləmə feildir. Kullu isimdir. Məğrufində isimdir. Sadaqatun təmərbutədən artıq bilirik ki, bu da nədir? İsimdir. Qalən nəbiyyü sallallahu aleyhi və səlləm artıq bunu verdik səlləməyə qədər və ət-tuhuru nisful iman. Demək, təmizlik imandandır mənası. Ət-tuhuru isimdir. Nisfu isimdir. Əl-imani isimdir.
Qalen Nebiyyü sallallahu aleyhi ve sellem el-haya'u minel iman. Həya imandandır. El-haya'u isimdir, el artiklı götürüb. Min ön qoşmadır, ədat qrupuna aiddir. El-imani isə nədir? İsimdir. 5-ci. Zəhəbət tullabu iləl mədrasəti. Tələbələr məktəbə getdilər. Zəhəbə feildir. Ət-tullabu isimdir. İlə ön qoşmadır, yəni ədat qrupuna aiddir. Əl-mədrəsəti isə nədir? İsimdir. Hadir çünki təmərbutə gördüyümüz zaman biz o dəqiqə biləcəyik ki, bu nədir? İsimdir. Kətəbət talibu bil qaləmi. Tələbə qələmlə yazdı. Kətəbə feildir. Ət-talibu tələbə isimdir. Bi buna ön qoşma deyəcəyi ədat qrupuna aiddir. Əl-qaləmi isə isimdir. Cələsə Abbasun fil hədiqati. Abbas bağçada oturdu. Cələsə feil, Abbasun isimdir. Fi ədatdır, ön qoşmadır bu. Ədat qrupuna aiddir. Əl-hədiqati görürsünüz, nitq hissəsinin sonunda təmərbutə var. Biləcək ki, bu nədir? İsimdir. Şəribə kərimunil məə bil bəsmələti. Demək, kərim suyu, yəni bismillahla neynədir? İçdi. Şəribə deyildir. Kərimun isimdir. Əl-məə isimdir. Bi ön qoşmadı ədat qrupuna aiddir. Əl-bəsmələti isə nədir? İsimdir. Növbəti 4-cü tapşırıq. İmlə əl-firaq demək, bismin münasibin mimlə beynəl qavseyni kəmə fil misali. Demək, burada nöqtələrin yerinə mörtəzədə verilən nitq hissələrindən uyğun gələni yazın. Yazın. İndi baxaq. Fəhimət talibu, fəhimə başa düşdü. Tələbə nəyi burada? Dərs ola bilər. Ət-tavilatu, yəni stol, əl-kursiyyu, oturan stul. Ət-tavilatu partadır. Demək, burada uyğun gələn dərs olacaq. Fəhimə talibu dərsə. Demək, tələbə dərsi başa düşdü. Fəhimə. Feil, ət-talibu isim, dərsə isə bu da isimdir. Sonra əkələr raculu. Demək, kişi yedi. Gəlin, baxaq nəyi? Burada 3 dənə isim verilib. Əş-şəriğu, küçə deməkdir. Əl-mədinatu, şəhər deməkdir. Əl-portaqalə, portaqal deməkdir. Demək, kişi portaqalı yeyə bilər. Demək, əkələr raculul portaqalə. Demək, burada ikinci ismi götürüb nöqtənin yerinə neynirik? Qoyuruq. Qaraə oxudu Suratul Fatihati. Baxaq. Qaraə oxudu Əl-Kitabu. Kitab Fatihə surasını oxuya bilməz. Əl-Risalətu. Demək, məktub Fatihə surasını oxuya bilməz. Demək, Əl-İmamu. Demək, burada imam. Qara'əl-İmamu Suratəl Fatihati. İmam Fatihə surəsini neynədi? Oxudu. Sonra gəlir növbəti cümlə. Kətəbə cəmilun. Cəmil yazdı nəyi? Demək, risalətən məktubu. Zəhəbə getdi. Alə ön qoşmada A, ya üzərində deməkdir, üstündə deməkdir. Demək, burada uyğun gələn nədir? Risalətəndir. Demək, kətəbə cəmilun risalətən. Cəmil bir məktub yazdı. Səmi'al əbu. Demək, ata eşitdi. Gəl görə nəyə eşidə bilər? Əş-şəriğu küçə, əl-əxbəru xəbərlər, əl-milhə duz deməkdir. Demək, ata xəbərləri eşidə bilər. Əl-əxbər. Bax, bunu əl-əxbəri gətirib burada nöqtələrin yerinə qoyuruq. Səmi'al əbul əxbərə. Sonra
Ləbə Süleymanu bi Süleyman oynadı bi nəylə görə oynaya bilər? Əl-Ğurfəti otaq, Əl-Kurəti toplan, min bandan deməkdir. Demək, burada münasib gələn, uyğun gələn Əl-Kurətidir. Yəni topla. Ləğibə Süleymanu kurəti. Süleyman topla oynadı. 6-cı Cələsəl ustazu alə professor oturdu üstündə. Nəyin üstündə ola bilər? Əs-saffi sinif, əl-kursiyyi kürsünün üzərində zəhəbə getdi. Demək, əl-kursiyyi düz gəlir. Cələsəl ustazu aləl kursiyyi. Professor kürsünün üzərinə əyləşdi. Dəxalət Fatimatu. Fatimə daxil oldu. Hara? Əl-Ğurfətə otaq, Əl-Kitəbə kitab, Əd-dəftərə dəftəri. Demək, burada münasib, uyğun gələn Əl-Ğurfətədir. Dəxalət Fatimətul Ğurfətə. Demək, bu isimdir. Dəxalət feil, Fatimətu isim, Əl-Ğurfətə isə yenə də isimdir. Sonra və dağat talibu qalət taviləti. Tələbə qoydu partanın üstünə nəyi? Əl-hafilə avtobus, əs-səyyarətə maşın, əl-kəsə kasanı. Demək, və dağat talibul kəsə. Kəsə qalət taviləti. Demək, tələbə kasanı partanın üstünə neynədi? Qoydu. Burada və dağa demək, feildir. Ət-talibu. Ət-talibu isimdir. Əl-kəsə isimdir. Qalə demək, burada ön qoşma ədad qrupuna aiddir. Ət-taviləti isə nədir? İsimdir. 5-ci. İmlə əl-firaq bi fi'li münasibin mimmə beynəl qavseyni kəmə fil misali. Demək, mörtəzədə verilmiş feillər, nitq hissələrindən birini cümlədə neyinin yerinə qoyun, uyğun gələnini yerinə qoyun. Baxaq. Ət-talibu fil imtihani. Nəcəhə, nicat tapmaq, müvəffəqiyyət qazanmaq, xaricə çıxmaq, zəhəbə etmək. Demək, burada nəcəhəni gətirib burada yerinə qoyuruq. Alınır cümləmiz belə. Nəcəhət talibu fil imtihani. Nəcəhə feil, ət-talibu isim, fi ədad qrupuna aiddir. Əl-imtihani də nədir? İsimdir. Xalidun minəl ğurfəti. Xalidun minəl ğurfəti. Xalid otaqdan. Neynədir? Gəlin baxaq. Fi dadə xarəcə çıxdı. Məhmudun. Məhmud. Demək, Mahmud. Burada xarəcəni gətirib burada yerinə qoyacaq. Xarəcə Xalidun minəl ğurfəti. Xalid otaqdan çıxdı. Xarəcə feil, Xalidun isim, min ədad qrupuna aiddir. Əl-ğurfəti isə isimdir. Aliyyun fil cəmiyyəti. Əli universitetdə. Əli universitetdə. Görək bunlardan hansı düz gəlir? Dərəsə öyrənmək, əl-kitab kitab xarəcə çıxdı. Demək, burada dərəsə Aliyyun fil cəmiyyəti düz gəlir. Çünki xarəcə feili işlənsəydi, xarəcə işlənsəydi, demək ki, minlə istifadə olunacaqdı. Demək, dərəsə Aliyyun Əli universitetə nədə daxil oldu. Ləğibə Xalilun iləl bəhri. Xalil dənizə. Neynədir indi? Gəlin baxaq. Ləğibə oynamaq düz gəlmir. Ləbisə geyinmək, nəzarət etmək, baxmaq. Nəzara Xalilun iləl bəhri. Bax, bu düz gəlir. Xalil neynədir? Dənizə baxdı. Əl-vələdul asira. Demək, uşaq şirəni neynədir? İçsi düz gələr. Şəribə içdi. Bax, bu şəribəni gətirib burada yerinə qoyur. Şəribəl vələdus asira.
Sonra əl-ustazu səyyarətə, demək professor maşın. Nəzələ, nəzələ düşmək, rakibə minmək, zəhəbə getmək. Burada rakibə fiili gətirib burada yerinə qoysaq, məna tamamilə düz alınacaq. Rakibəl ustazu səyyarətə. Nəzələ əgər nəzələ olsaydı, burada min ön qoşmasından istifadə olunardır. Demək, rakibə minmək, əl-ustazu isim, rakibə fiildir, əl-ustazu isimdir, əs-səyyarətə də nədir? İsimdir. Sonra əl-müsafuru minət dairəti, müsqonaq təyyarədən. Neynədir? Gəl baxaq. Nəzələ düşmək, ləğibə oynamaq, fəhmə başa düşmək. Demək, nəzələni gətirib burada yerinə qoyacağıq. Nəzələl müsafiru minət dairəti. Sonra əs-səihu qasra tubqabi. İndi görək hansı düz gəlir. Zəhəbə getmək, əkələ yemək, dəxələ daxil olmaq. Demək, burada zəhəbəni burada qoysaq nöqtələrin yerinə düz gəlir onda, mənaya uyğun gəlir. Zəhəbə səihu qasra tubqabi. Demək, səyahətçi, səyyah neynədir? Tubqabi, topxana deməkdir. Topxana demək qəsrinə, neynədir? Sarayına getdi. Üzr istəyirəm, daxələ ilə verəcəyik. Zəhəbə ilə onlaşması ilə işlənir. Zəhəbə düz gəlməz. Yalnız dəxələ düz gələcək. Dəxələ saihu qasra tubqabi. Demək, turist Topqapı demək qəsrinə daxil oldu. Müdərrisul qaləmə vəl kitəbə. Müəllim kitab və qələmi neynədir? Əxəzə, götürdü. Əxəzəl müdərrisul qaləmə vəl kitəbə. Düz gəlir. Sonra 6-cı tapşırıq İmfiraq bi hərfin münasibin mimmə beynəl qavseyni kəmə fil misali. Burada hərflərin, nöqtələrin yerinə uyğun gələn qoşmalardan birini neyinin? Artırın. Əl-misal, nümunə. Nəzələ rakibu minəl həfiləti. Demək, nəzələ inmək, rakibun sərnişin, minəl həfiləti avtobusdan. Demək, sərnişin avtobusdan neynə? Düşdü. Nəzarat Zeynəbu ən-nəfizəti. Zeynəb, bax burada feilləri seçək, ön qoşmaları seçək, fi, min və bi. Demək, nəzarat Zeynəbu minən-nəfizəti. Zeynəb pəncərədən neynədir? Baxdı. Cələsət talibu ədəbin. Demək, bi ilə və ön qoşması. Burada bi ön qoşmasını burada qoysaq, ədəbindən düz gələcək. Ədəbindən öncə düz gələcək. Cələsət talibu bi ədəbin. Demək, tələbə ədəblə oturdu. Səələl ustadu talibu. Səələ, professor soruşdu tələbə. Görə burada hansı ön qoşmanı yerinə qoyur? Min dadən ilə a-əyə an haqqında. Demək, burada səələ fiili an ön qoşması ilə lüğətlərdə işlədiyinə görə biz anı burada yerinə qoyacağıq. Səəl ustazu anit talibi. Demək, professor tələbə haqqında soruşdu. Şəribət tıflul asirə əl-kəsi. Bi ilə və. Bi. Dadə ilə a-əyyəyə vəydə və. Demək, burada şəribət tıflul asirə bil-kəsi. Demək, neynədir? Kasadan içdi. Uşaq, demək ki, şirəni kasadan içdi. Əkalul əbud təğamə milğaqati. Milğaqati qaşıq deməkdir. Əkələl əbud təğamə. Ata, demək, yedi. İndi ön qoşmanı tapaq. İlə a-əyə, yə, fi, dadə, bi də ilə dadədir. Demək, əkələl əbud təğamə bil milğaqati. Ata yeməyini qaşıqla neynədi? Yedi.
Hadaral ustazu kulliyəti. Demək, professor gəldi fakültəyə. Demək, burada ilə ilə işlənəcəkdir. Demək, sonra əxəzət Zeynəbu sadiqati kitəbən. Demək, Zeynəb götürdü. Minən qoşmasını bura yerinə qoysa, minə sadiqati kitəbən. Öz demək, rəfiqəsindən kitabı götürdü. Raca'al validu əl-aməl. Demək, ata qayıtdı işdən. Onda min qoşmasını burada yerinə qoyacağıq. İndi isə aşağıdakı mətni oxuyaq, tərcümə eləyək və buradan nitq hissələrini ayrı edək. Əl-yevmul əvvəl fil cəmiə. Universitetdə ilk gün. Əl-yevmə isimdir. Əl-əvvəlu isim. Fi demək, da, ön qoşmadır. Ədad qrupuna aiddir. Əl-cəmiəti isə isimdir. Nəcəhə Muhammedun fil imtihani. Məhəmməd imtihanda nə oldu? Nicat tapdı və yaxud müvəffəqiyyət qazandı. Nəcəhə demək, Muhammedun isim, fi ön qoşma, ədad qrupuna aiddir. Əl-imtihan isimdir. Və dəxalə kulliyyətil ilahiyyəti. Və o, ilahiyyət fakültəsinə daxil oldu və demək, bu ədaddır, dəxalə fiildir. Kulliyyətil ilahiyyəti hər ikisi də isimdir. Hədara min bələdihi qablə usbu'in. Bir həftədən qabaq öz şəhərinə neydədir? Yetişdi, gəldi. Hədara fiil min, dandən, bələdihi. Bələdi və hidən ibarətdir. 2 dənə isim var. Qablə isim, usbu'un da isimdir. Və huvəl ənə fi saffit təmhidiyyi. Və demək, ədad qrupuna aiddir. Huvəl ənə, o indi. Demək, ibtidai sinifdədir. Huvə isim, əl-ənə isim, fi saffi, fi. Ədad qrupuna aiddir. Saffit təmhidiyyi, saffi. Demək, isimdir. Ət-təmhidiyyi də isimdir. Həzihi sənətə səyətəğəlləmul arabiyyətə fi kulliyyəti. Demək, həzihi sənətə, bu il o fakültədə ərəb dilini öyrənəcəkdir. Həzihi isim, əs-sənətə isim, səyətəğəlləmu feildir. Əl-lüğətəl arabiyyətə isim, fil kulliyyəti, fi ədad qrupuna aiddir. Kulliyyəti isə isimdir. Lüğətul arabiyyətu muhimmətun ciddən. Ərəb dili çox önəmlidir. Əl-lüğətul arabiyyətu isim, muhimmətun isimdir, ciddən də isimdir. Li'ennəhə lüğətul Qur'anul kərimu. Li'ennəhə, ənnə və hədən ibarətdir. Demək, demək, burada ədaddır, ənnə bağlayıcıdır, ədaddır, hə isə isimdir. Lüğətul Qur'ani, lüğətu Qur'ani isim, kərim isimdir. Və sünnətin nəbaviyyəti və bağlayıcıdır, ədad sünnətin nəbaviyyəti də isimdir. Və fi nihayəti sənəti ilin sonunda səyəfhamu Muhammedunil kitəbəl arabiyyətə. İlin sonunda Məhəmməd ərəb dili kitabını başa düşəcəkdir. Və bağlayıcı fi, bağlayıcı və ədad qrupuna aiddir. Fi də ədad qrupuna aiddir. Nihayəti sənəti isimdir. Səyəfhamu feildir. Muhammedun isimdir. El-Kitəbə isimdir. Arabiyyətə də isimdir. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.